Denemeden en değerli soydaşlarım, Tural Abbaslı barədə siz məlumatlısınız. Bu Tural Abbaslıdır. Öz kardeşinin ölümüne dabro vermek, lider, rehber, öne gelmek için hakimiyetin təklifini kabul edib, öz kardeşini öldürdürübdü bu cəbhədə. Anar Mirzəyev kambrik güllələtdirib bunun kardeşini. Ve bunun arvadı kimdir yanındaki? Tural Abbaslı'nın arvadı kimdir? Vay vay, Tural Abbaslı'ya kim əmr elədi? Bununla evlənməlisən. Bax, gəlin baxaq, sizə sensasiya açıqlayayım. Ağ Partiyanın sədri zaten bu, Azərbaycanlı deyil, Yezdi Kürdüdür. Milliyyət bizi yaradılanı yaradana görə sevir. Mənim Yezdi Kürdlər o qədər dostlarım var ki, ya Kürdlər olsun o qədər dostlarım var ki, bizi yaradılanı yaradana görə sevir. Amma bu rejimin içində olan, ya tulalığını eləyən hər kəs namussuzdur. AK Partiyanın sədri kimi tanınan, işləri qara-qura olan